Salyanda Ulu Öndər Heydər Əliyevin andan olmasının 92-ci il dönümü münasibətilə məktəblər arasında bacarıqlı şagirdləri tanıyaq adlı müsabiqə keçirilib. İstedadlı uşaqların üzə çıxarılıb, ictimaiyyətə təqdim olunması məqsədi ilə təşkil olunan müsabiqədə məktəblilər aktyorluq bacarıqlarını nümayiş etdiriblər. Heydər Əliyev mərkəzində geniş auditoriya qarşısına çıxan şagirdlər istedadları ilə tamaşaçıların diqqətini özlərinə çəkə bildilər. Bugün uşaqların bu səviyyədə çıxışı, şəxsən müəllim bir tamaşaçı kimi, bir müəllim kimi çox yüksək səviyyədə hoşuma gəldi, qəbul edir. Ümumiyyətlə, ilin əvvəlindən start götürən müsabiqədə 150-yə yaxın şagird iştirak etsə də, finalı onlardan 30 nəfəri vəsiqə qazana bilib. Münsiflər iştirakçı şagirdlərdə səhnə mədəniyyəti, sərbəst mövzuda səhnəci hazırlamaq bacarıqlarını qiymətləndirdilər. Müsabiqədə aktyorluq bacarığı olan uşaqlarla yanaşı, rəssamlıq qabiliyyəti olan, gözəl səsə malik olan uşaqları da biz arayıb ortaya gətirdik. Biz gələn dəfəki tədbirlərimizdə həmin o istedadlı uşaqları bir daha ictimaiyyətə təqdim edəcəyik. Müsabiqənin keçirilməsində məqsəd istedadlı uşaqların üzə çıxarılması yanaşı, həm də şagirdlərin klassik ədəbiyyata marağını artırmaqdır. Belə ki, yarış zamanı iştirakçılardan klassik yazarların əsərlərinə müraciət etmələri tələb olunub. Məktəbli aktorlar adlı truppa rayondakı məktəblərdə tamaşalar nümayiş etdirəcək. Elman Əliyev, Şahin Həsənov, Nərmin Kərim, Yücətəvə, Salyan.